Əzizlər, bu gün mən sizə epik növün hekayə janrı haqqında məlumat verəcəyəm. Deməli, hekayə ərəb sözüdür. Bax, bəzi detallar deyəcəm ki, həmin detalları hər kəs özündə qeyd edəlsin, yəni im, bu tipli suallara hazır olsun. Ərəb sözüdür, mənşəyi hansı mənşəlidir? Bir əfvəlat danışmaq, söyləmək deməkdir. Epik növün deməli, e, hər, yəni həcm etibarıyla kiçik, amma geniş yayılmış bir janrdır. Həcmi kiçikdir, amma geniş yarır. Kiçik olsa da geniş yalmış andır. Bu cürdə məlif bir və ya bir neçə surətlə bağlı olan konkret bir rəqəmlatı yığzım şəkildə təsvir edilir. Məsələn, hər hansı bir hadisə danışsa, sizə desə ki, e, bu əsər e, hekayə janlı olğun subutdur, deyirsən ki, məsələn, müəyyən bir və ya bir neçə surətlə bağlı hadisə danışır, 1, 2 e, və hadisələri yığzım şəkildə verilir. Daha sonra o e, obrazlarının sayı az olur. Sonra hekayə necə yazılır? Nəzmən nəsrlə, həm nəsrlə, həm nəzm formasında. Nəsrə yazılan hekayə mənsuh hekayədir. Sonra gəlir mənzum hekayədir. Nəzmə yazılmış və yenə yığcamlıq əsas şərtidir. Suretə malik hekayədir. Nəsrə yazılmış hekayənin ikinci adı mənsuh hekayə olduğu kimi, nəzmə yazılmış hekayənin adı mənzum hekayədir. Tarixi qədimdir. Bunun ilk nümunələri Nizami Gəncəvinin Sirlər xəzinəsinin fəymaz Rəssanır, daha sonra Baskula Baçıqanovda da görürük biz bunu, Qasımbəy Zakirdə də görürük biz bunu. Məhəmməd Əmani Şərinə də yar yaradıcılığına da deməli mənzum hekayə janrına düzdür burada yaradıcılığı biraz göstərməyiblər. E, amma e, gördüyünüz kimi e, bir çox sənətkarımız mənzum hekayə janrına müraciət ediblər. Deməli hekayədən də sual hazır olmalıyıq. Nə, həm nazım, həm nəsr ilə yazılır. Rəhmanşəri sözdür. Sujetləri, sujet xətti kiçik olur, obrazları az olur, surətlər, yəni surətlərin sayı az olur, konkret həvrat yığcam şəkildə danışılır. Hansı nümunələri tanıyırıq? Poçt qutusudur, bircə səfərdir, abla şəqənin məktub yetiməsidir, nəvər abla şəqənin ana bacısıdır, Yusif Əli Çəmənzəminin ceybək qızıdır, Səssuynəmə zəhər, elçinin talvar, Qılman incinin intiqam. Yəni yəni çoxlu biz belə nümunələr çəkə bilərik.